Azərbaycanda uzun müddətdir müzakirə olunan saatlıq minimum əmək haqqı məsələsi təxirə salınıb. Bəli, bilirsiniz ki, bu məsələ uzun müddətdir müzakirə olunurdu və Azərbaycanda da eynən Avropa ölkələrində olduğu kimi saatlıq minimum əmək haqqına keçid məsələsi gündəmə gəlmişdi. Hal-hazırda Azərbaycanda minimum əmək haqqı aylıq ödənir və 400 manatdır. Əgər saatlıq minimum əmək haqqı tətbiq olunarsa, o zaman insanlar Azərbaycanda bir neçə yerdə işləyə bilər. Üstəlik overtime deyilən bir şey var. Overtime yəni işdən sonra qalıb əlavə iş işləyirsənsə və həftə sonu işləyirsənsə, sənə əlavə pul ödənir. Saata görə özü də artıq məbləğdə. Bəli, Avropa ölkələrində olduğu kimi. Düzdür, bu məsələ Azərbaycanda uzun müddətli müzakirə olunurdu, amma təəssüflər olsun ki, son müzakirədən sonra artıq belə bir qərara qəbul olunub ki, hələlik Azərbaycanda minimum əmək haqqı 400 manat olaraq qalsın və saatlıq əmək haqqına keçid olmasın. Gələcəkdə ola bilərmi? Əlbəttə ola bilər. Olacaqsa yaxşı olarmı? Məncə yaxşı olar.